Salam əziz dostlar. Çoxdandır biz sizinlə nağır danışmırdıq. Çox saylı balaca dostlarımı xahiş ilə mən sizə yenidən hər həftənin sonunda bir nağır danışacağam. Bu gün mən sizə Çin nağlı ola Sevirli xalça nağlını danışacağam. Biri vardı, biri yoxdu. Yunçin adlı kəs bir oğlan var idi. O xassiz bir tacirin qoyun sürüsünü otarırdı. Olan yerəzində tacir ona şuxas pul və yeməyə quru çörək verərdi. Bir günün şey sürüsünü çamərlikdə otarıldı. Qoca bir kişi ona yaxınlaşdı, yorğun və ac görünürdü. Yunşen bağlamasındakı bir parça çörəyi ona verdi. Qoca kişi çörəyi yedi. Sağollaşanda torbasından par-par parıldayan bir fırça çıxardıb ona verdi. Yunşey gül çiçəkdən boya hazırladı. Sap sarı hündür bir ot tayası çəkdi. Şəkil canlandı. İndi qarşısında əsl ot tayası var idi. Qoyunlar doyuncaq ot yedilər. Hava çox isti idi. Gül çiçək solmuşdu. Yunşey bulaq şəkli çəkdi. Təbiət yenidən canlandı. Qoyunlar da doyuncaq su içdilər. Yunşey cürbəcür yeməklər çəkdi. Kənddə az adam qalmayır. Hamı çox sevinirdi. Günlərin bir günü taxta tacir furtsanı Yunşəndən aldı. Tacir çoxlu qızıl şəkilləri çəkdi, amma şəkildəki əsil qızılə çevrilmədi. Ac göz tacir Yunşənə əmr etdi. Tez o mənə qızıldan dağ çək. Yunşən qızıldan dağ çəkdi. Dağın ətrafında isə dəniz çəkdi. Qızıllar dənizin ortasında qaldı. Tacir bunu görüb bəzəfləndi. Sən bilmirsən ki, mən üzə bilmirəm. Yunşen gəmi şəkli də çəkdi. Tacir gəmi ilə birlikdə çox uzaqlara apardı. Tacir gəmiyə minib qızılların yanına üzdü. Yunşen fırtına şəkli çəkdi. Dənizdə fırtına başladı. Fırtına ağcır taciri Cəmilə birlikdə çox uzaqlara apardı. Bundan sonra Yunşen xoşbaxt ömür sürdü. İnsanları da xoşbaxt etmək üçün şəkillər çəkdi. Göydən 3 alma düşdü. Biri məni, biri özümün, biri də Nağ